Ümumdünya Səhiyyə Təşkilatı qlobal əlaqəni genişləndirərək ilk Mpox diaqnostik testini təcili istifadə üçün təsdiqləyib. Üst ilk in vitro diaqnostik Mpox testini fövqəladə hallarda istifadə siyasına daxil edib. Abbott Molekulyar Inc-in istehsal etdiyi Alinity Mpox virus testinin təcili istifadəsi təsdiqi Mpox epidemiyası ilə üzləşən, sürətli və dəqiq testlərə ehtiyacı olan ölkələrdə diaqnostika imkanlarının genişləndirilməsi üçün həll edici rol oynayacağı deyilir. Bu test növü virusa yoluxmanı aşkar etmək üçün insan dərisi vasitəsilə Mpox-un DNT-sini aşkar edir. Diaqnostik testlər xüsusi olaraq polimeraza zəncirvari reaksiya texnikaları və in vitro diaqnostik prosedurlar təlimlərindən keçmiş klinik laboratoriya işçiləri tərəfindən istifadə üçün nəzərdə tutulub. Mütəxəssislər qeyd edir ki, meymun çiçəyi virusunun diaqnozu erkən qoyularsa, bu vaxtında müalicə olunmağı, həmçinin bədənin virusa qarşı müqavimət gücünü təmin edir.